İbrahimov Tural Qurbanoğlu. Mən uşaq evində böyümüşəm. Valideynlərimi axtarıram. Mən istəyirəm ki, mən onları görəm. Uşaq evində mən neçə il, 3 yaşında qalmışam. 13 ildir mən belə şəraitdə yaşayıram. Uşaq evindən çıxandan sonra gəldim, axtara-axtara mən belə şəraiti tapdım, belə yeri gördüm, burada yatmağa başladım. Bir dənə bu yorğandı, üstümə salıram, altıma heç salmağa döşəyim yoxdur. Havalar soyuq keçir, qorxuram ki, bəs donu bölərəm, qalmışam, məcburam, iki daşın arasında bilmirəm, neyniyim, neynamayayım. Mən istəyirəm anamı, atamı görmək. Gəlsinlər, mənə sahib çıxsınlar, xahiş edirəm. Valideynlərini axtarırsan, eləmi oğlum? Bəli. Yəni, heç bir məlumatın yoxdur onlarla Xeyr. Bağlı? Mən demək olar ki, 2005-dən çıxmışam uşaq evindən, 18 yaşım olanda. Sonra gəlmişam Razinə, bir padyezin içində qalmışam. Yaxşı, o uşaq evindən getdin, soruşdun mu ki, məni kim hardan almışsınız, məni kim gətirdi, bura qoydu? Dedi ki, səni mühafizə formasında bir post patrol gətirib qoyubdur bura.